Masallıda icra nümayəndəsi həbs edilib. Rayon icra hakimiyyəti başçısının Ərkivan qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi İsrail Tağıyevin müxtəlif şəxslərə qanunsuz arayışlar verməsi barədə məlumat daxil olub. Masallı rayon prokurorluğunda cinayət məcəlləsinin 309.1-ci vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılıb. Tağıyevin xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxan hərəkətlər edərək, xüsusi karantin rejimi qaydalarını pozmaqla sərbəst hərəkət etmək istəyən ayrı-ayrı şəxslərə qanunsuz olaraq arayışlar verməsinə əsaslı şübhələr müəyyən edilib. İsrail Tağıyev təqsirləndirilən şəxs qismində cəlb olunaraq ona qeyd edilən maddə ilə ittiham elan edilib və barəsində başqa yerə getməmək barədə iltizam qəti imkan tədbiri seçilib. Cinayət işinin ibtidai istintaqı tamamlanaraq aidiyyatı üzrə baxılması üçün Masallı rayon məhkəməsinə göndərilib.